Qoşulmama hərəkatının COVID-19'a qarşı mübarizə üzrə təmas qrupunun zirvə görüşü çərçivəsində ölkəmizdə səfərdə olan Tanzaniyanın vitse-prezidenti Filip İzdor Mpango'nun başçılığı etdiyi nümayəndə heyəti Asan Xidmət Mərkəzinin fəaliyyəti ilə tanış oldu. Qonaqlara iş prinsipi, koordinasiyanın qurulması və sistemin işləmə mexanizmi barədə məlumat verildi. Bildirildi ki, bu sistem bir neçə xidməti bir məkanda təqdim etməklə vaxt itkisinin qarşısını alır, həm də dövlət-vətəndaş münasibətlərinə müsbət təsir edir. Asan xidmət konsepsiya olaraq dövlət xidmətləri sahəsində unikal bir modeldir və bu model vətəndaşla dövlət arasında münasibətlərin inkişafına, şəffaflığa, bürokratiyanın aradan qaldırılmasına və yaxşı idarəçilik formasına görə uğurlu bir model olduğuna görə istənilən ölkə bu modellə tanış olduqda onların öz ölkələrində də bu tətbiqi məsələsini qaldırırlar. Asan xidmət modelinin Tanzaniyada tətbiqinə dair anlaşma memorandumunun imzalanması ilə bağlı ilkin razılığa gəlindi. Efiopiya Başnazirinin müavini və Xarici İşlər Naziri Demeke Mekonnen-Hasen'in rəhbərliyi etdiyi nümayəndə heyəti də Asan xidmət mərkəzində oldu. Asan xidmət konseptinin Efiopiyada tətbiqində maraqlı olduqları bildirildi. Qonaqlara Dövlət Agentliyinin digər fəaliyyəti istiqamətləri, sosial innovasiyaların tətbiqi, InnoLand İnkubasiya və Akselerasiya Mərkəzi, Səyyar Asan Xidmət, Abad Publik Hüquqi Şəxs barədə də məlumat verildi. Röya Qarabağlı, İlçin Tağıyev, Lalə Məmmədova, ASTV Xəbər.